Mehdi Qəşər. Getdi. Üstünə Mehdi. Ona bax. Bomba, ver, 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 ver. Gir, gir, gir. Başa, başa Mehdi. Başa Mehdi, sifətə. Mehdi, gir sifətə. Mahdi, Mehdi, gir. Aşka, gir sifətə, həla. Gir işlə sifətə. Əhməd Əbrav, Yudiyon, Tavamzadə, Süleyman, Ayamov. Gir Mehdi. Ha gir dənə. Bitkə nə boğazı da şey qarşısı da gələcək. Ha gir dənə. Ay Mehdi, gedən mavaş burada ha. Axırıncı qurşağın qalınını bu döyüşdən sonra